OKB varsa, demək həyatında insanın çoxlu müxtəlif qadağalar, qanunlar, qaydalar var. Və bu qayda qanunlar əlbəttə ki, insanın həyatını dəhşətli dərəcədə məhdudlaşdırır, qısıtlayır. Və bunun da nəticəsində daim bir gərginlik var. Və bu gərginlik də bir yol axtarır çıxmağa, özünə bir yer axtarır. Necə su bir hardansa sızıb çıxar. Bax, o cürdə insanda zamanla obsessiyalar yaranır. Yəni o bezdirici, yorucu düşüncələr, hansılar ki, çıxmır insanın ağlından, düzdürmü? Və maraqlısı da odur ki, insan üçün həyatında ən önəmli nədirsə, biri üçün, məsəl üçün, evi, eşiyi, onun üçün, yəni ki, dünyanın, həyatında hər bir şeydir də. Ona görə evin təmizliyi ilə çox məşğul olur, düzdürmü? Və yaxud tutalım, çox dindar bir insandır. Yəni, namazı vaxtında, dəstəmazda olan qaydalar, yəni Peyğəmbərə, imamlara olan eşqi, onlara bəslədiyi rəğbət, Allaha olan eşqi və əgər hədsiz çox, yəni əvvəldən elə belə dinə çox bağlı insan idisə, onda da obsessiyalar mütləq ki, dinlə bağlı olacaq. Yəni həyatında insan önəmli tutalım evladlarıdırsa, ya və yaxud evladıdırsa, məsələn də çoxdan ana olmaq arzusunda idi, gecə ana oldu və yaxud tutalım bir neçə dənə qız evladı var, yeganə bir dənə oğlu var və yaxud neçə oğlu var, bir qızı var ancaq. Yəni ki, yeganə olan o evladda, hansı ki təkdir də, obsessiyası onunla bağlı olacaq. Və yaxud yenə də dediyim kimi çox gec ana olubsa, yəni illərlə arzusunda olubsa, evladın, onda da yəni ki, takıntı, obsessiya məhz onunla bağlı olacaq. Yəni insan həyatında böyük yer nə tutursa, ən önəmli, ən mühüm nədirsə, obsessiya da gec-tez onda yer tapacaq. Və yəni indi kənardan baxanda bu insana görürsən ki, özü də bilir bunu, amma özü o qədər qərq olub ki, bu qayda qanunların, qadağaların, patoloji məcburiyyətlərin içinə o qədər qərq olub ki, artıq onlarla bütünləşib, birləşib, heç onları dərk eləmir, hiss eləmir. Yəni həyatının, gündəlik həyatının bir parçasıdır, düşüncələrinin böyük bir hissəsidir, davranışlarının böyük bir hissəsidir. Və yəni ki, əslində onun o yaratdığı qayda qanunları nələr yaradıb, nə yaradıb istəmirəm. O dediyim kimi, yəni necə nevroz olan insanlarda da, təşvişli insanlarda da bu cür deməli elə bilin ki, belə bir fəlsəfə var da, onların fəlsəfəsi var. İstəmirəm, amma məcburam. İstəyirəm, amma olmaz. Yəni bir şəkildə düşüncələrində belə mən bunları düşünə bilmərəm. Necə ola bilər məndə belə bir düşüncə olsun? Mən necə evladımla bağlı belə bir şey düşünə bilərəm? Necə mən məsələn dinimizlə bağlı, nə bilim, İslamla bağlı necə mənə belə bir düşüncə gələ bilər də? Amma yəni onun qəbul etmədiyi bir çox şeylər var düşüncələrinin içində. Ona görə bu bunu gərginləşdirir, özündən narazıdır, özünü danlayır, özünə daim, yəni bu insan həm axtarır necə qurtulsun, həm özünü danlayır, amma ki, niyə qurtula bilmir? Çünki savaş halındadır da bu düşüncələrlə, obsessiyası ilə savaş halındadır. Və deməli, dediyim kimi burada nə baş verir? Həyatındakı bir çox məhdudiyyətlər insanın psixikasında, sinir sistemində böyük bir gərginlik yaradır. Və bu gərginliyi də çıxış yolu obsessiyalarda görür psixika. Yəni ki, sən başlayırsan ki, oranı, buranı təmizləməyə, buranı bir də təmizləyim, buranı bir də şey eləyim. Yəni ki, sən öz gərginliyini bu ilə stabilləşdirirsən də, gərginlik gəlirsən də, gəl mən bunu təmizləyim və gedirsən təmizləyirsən, o gərginlik hələ bil azalır, düzdürmü? Amma əslində sənin ümumi gərginliyinin səbəbləri bu deyil axı. Harasa təmizdir və yaxud dini obsessiyalardan irəli gəlmir. Əsl gərginliyinin kökü o deyil. Odur ki, sənin özünlə bağlı çox məhdudiyyətlərin var.
özünə deyirsən ki, hə filan şey eləyə bilmərəm, günahdır, filan şey eləyə bilmərəm, ayıbdır, filan şey mən böyüyüm mənə hər dəfə məsələn də belə səbirsiz halda belə çox tonla, çox belə müraciət edir, mənə baskı göstərir, mənə təzyiq göstərir, məni məcbur edir ki, yox bunu da eləməlisən, onu da eləməlisən, yox ağır sözlər işlədir, söhbət eləyəndə, nə isə istəyəndə mənlə belə kobudca mənlə rəftar edir, amma yox o mənim böyüyümdür deyə mən ona heç bir şey cavab verə bilmərəm. Görürsüz, olmaz. Bunu eləyə bilmərəm. Məsələn, kimsə mənim haqqıma girir, mənim kimsə məsələn də pulumu kəsir, mən heç nə deyə bilmərəm. Məsəl üçün danışıq olub ki, bu qədər ödəniləcək, amma sonda insan deyir ki, yox bilirsən, hə işlər belə getdi, mən ödənişi bu qədər eləyə bilməyəcəyəm, tutalım. Və sən desən, hə eybi yox, nə olar? Və bir çox insanlarla məsəl üçün bunu eləyirsən, hə? Yəni sən həyatındakı gərginliklərin çoxaldıqca çoxalır. Çünki sənin qoyduğun özün üçün qaydalar yəni ən qədərdir, çoxdur. Və əlbəttə ki, onlar, yəni sən də insansan, sən buna necə dözəsən? Yəni bu qayda qanunlara riayət etməyəndə özü ilə bağlı belə bir fikirlər yaranır ki, yox da mən normal adam belə eləməz, yaxşı adam belə eləməz, düzgün insan belə eləməz. Yəni halal, haram söhbəti səhvdir, yanlışdır, düzdür, ayıbdır. Yəni bu cür düşüncələr o qədərdir ki, yəni daim özünü sorğulayır. Mən düz eləyirəm, yanlış eləyirəm, mən yaxşıyam, mən pis biriyəm. Yəni ki, onun düşüncəsində hər şey o qaydalara uyğun olmalıdır. Yəni o müəyyən çizgidən, müəyyən cızıqdan çıxa bilmərəm. Yəni ki, özünə belə hər bir şeylərlə bağlı standartları var həyatında. Və o standartlara nə olursa olsun deyir ki, mən o standartlardan mən kənar çıxmamalıyım. O standartları tutunmalıyam. Yəni insan zamanla bu məhdudiyyətləri azaltdıqca, bu qısıtlamalar, bu qadağaları yavaş-yavaş həyatından çıxartdıqca, əlbəttə ki, obsessiyalar da azalır. Və bu obsessiyalar gələndə əsas odur ki, özünü danlamamaq bu düşüncələrə görə ki, ay niyə mənə bu düşüncə gəlir, mən bəyəm pis biriyəm, deməli yaxşı insan deyiləm ki, mən belə düşünürəm. Mən normal insan olsaydım, mən yaxşı biri olsaydım, mən belə düşünməzdim. Hə? Yəni burada danlamaq, o danlamaq da bir cür gərginliyi artırır. Yəni buradan sənin obsessiyan, buradan da danlamağın ikisi bütün vaxtı bir aradadır. Yəni danlamağı bitirməlisən ki və həyatındakı ümumiyyətlə qadağaları falan azaltmalısan ki, bu obsessiyalar da get-gedə zamanla azalsınlar deyə. Yəni danlamaq azalmadıqca, itmədikcə obsessiyalar da heç yerə itən deyirlər. Getməyəcəklər heç yerə. Orada danlamaqlardan uzaq durmaq. Müşahidə etməkdə. Yəni mən hər zaman deyirəm pasientlərə, bu zərgar işidir. Bu çox incə bir işdir. Öz düşüncələrini uzun müddət sən hələ ki müşahidə etməlisən. Və orada görəndə ki, özünü yenə də hansı düşüncəyə görə, hansı şeyə görə danlayırsansa, məsələn, ay bunu gedim bir də çırpım, ay gedim bunu bir də təmizləyim, ay gedim bir də yoxlayım qazı, ay mənim uşağımla bağlı qorxuram mən ona xəsarət yetirərəm. Mən necə anayam ki, mənim ağlıma belə düşüncə gəlir ki, mən uşağıma xəsarət yetirərəm. Mən normal, mən yaxşı ana olsaydım, məndə belə düşüncələr olmazdı. Xeyr, sənin bu düşüncən məhz ona görə uşağınla bağlıdır ki, çünki sən uşağın həyatında çox böyük bir yer tutur sənin üçün. O, yəni həyatının anlamıdır. Düzdürmü? Həyatının anlamıdır və həyatında sənin ümumi o qədər qadağa qanunlar, qısıtlamalar var ki, onlar səndə çox böyük gərginliklər yaradır. O gərginliklərin sənində başlayırlar yavaş-yavaş neqativ düşüncələr yaratmağa. Nə ilə bağlı? Fikrin əsas nəyin yanındadırsa, neqativ düşüncə də başlayır onunla bağlı yaranmağa. Və bu çox təbiidir əslində.
Yəni bunlar bir-birinə, yəni həmişə də ümumiyyətlə hər bir pozunda belə nəysə bir mexanizm var. Bir-birinə zəncirvari bağlı olaraq nələrsə var və o zəncirlərin hansınısa sən qıranda, hansı halqanı, bir neçə halqanı məsəl üçün oradan çıxaranda, burada hansı halqaları çıxarmaq lazımdır, pozmaq lazımdır. Danlamamağı, bir də o lazımdır ki, yəni burada danlamamağı azaltmaq gözəl keyfiyyət verir, gözəl nəticə verir. Bir də əlbəttə ki, bütün qısıtlamaları azaltdıqca. Çünki sən özünə azadlıq verəndə, sən özünə sərbəstlik verəndə həyatda, hə, məsəl üçün də mən yenə də deyirəm, tutan dindar xanımlar, hicablı xanımlar, obsessiyaları varsa, mütləq öz əyinləri ilə, başları ilə də bağlı obsessiyalar olacaq. Ay buradan biraz belə oldu, yox bunu bütün vaxt əli məsəl üçün də hicabında olacaq, bütün vaxt fikri paltarında olacaq ki, ay mən elə olsun ki, mükəmməl olsun. Yəni bu insanlarda mükəmməlliyətçilik var. Yəni mükəmməl olsun, ideal olsun. Mənim düşüncələrim ideal olsun. Mənim düşüncələrim də yanlış heç nə olmasın. Amma sən insansan, səni bu dünyaya Allah insan kimi gətirib. Sən peyğəmbər kimi gəlməmisən bu dünyaya. Sən imam kimi gəlməmisən bu dünyaya. Mələk kimi də sən mələk deyilsən, imam deyilsən, peyğəmbər deyilsən. Sən insansan. Və insana verilən bütün duyğular, düşüncələr hamısı normaldır. Əlbəttə sən gərgin olanda, əlbəttə neqativ düşüncələr çox olacaq. Sən daim gərginsənsə, daim də neqativ düşüncələrin var. Yəni burada anormal olmayan heç nə yoxdur. Bu çox təbii halda yaranıb. Yəni bu yaranmaya da bilməzdi. Yaranacaqdı da gec-tez. Və müşahidə etmək, hər zaman müşahidə etmək ki, danlayıram, mən dayandıram, vəssalam. Mən özümü danlamıram. Mən normal insanam. Məndə bu düşüncələr, mən aşırı həyatımda çoxlu gərginlik olub hər zaman. O gərginlikləri azaldacağam. Mənə kimlərsə nələrsə qısıtlayırsa, o insanlara da mən öz artıq fikrimi bildirəcəyəm ki, yox, daha bundan sonra mən fərqli yaşayacağam ki, mən başqa prinsiplərlə yaşayacağam ki, həyat tərzimi dəyişdirəcəyəm ki, obsessiyalardan da zamanla qurtulum. Çünki nədir? Obsessiya insanın həyatını həqiqətən zəhərləyir. Qısıtlamaların hələ bir sənin həyatına zəhər gətirir də, obsessiya halında. Sən qısıtlayırsan özünü, onlarda gərginlik yaradır. Onların nəticəsində psixikan gərginləşir. Psixika da sənə obsessiya halında bir zəhər sənə hələ bir atır düşüncələrimin içinə. Belə. Yəni əslində qurtulmaq olar, əlbəttə ki, olar. Mümkündür, çox mümkündür. Sadəcə insan burada diqqətlə özünü müşahidə etməlidir. Düşüncələrini, həyat tərzini gözünün qabağına gətirməlidir. Nə edir, nələr edir, necə düşünür, necə hərəkət eləyir. Onu bir rasionalizasiya lazımdır da burada. Hər şeyi düzgün olduğu kimi görmək. Yəni burada tənqidi bacarıq özü ilə bağlı aşırıdır. Aşırı tənqid var. İnsanlarla da bağlı aşırı tənqid var. Zaman-zaman. Onu ola bilər heç sezməsin, görməsin. Özü ilə bağlı mütləq ki, orada tənqid səviyyəsində deyil, normal səviyyədə deyil, aşırıdır. Çünki gecə-gündüz özünü sorğulayır, gecə-gündüz.